İbrahim ve onunla birlikte olanlarda size güzel bir numune vardır. Allah Kur'an'da ilk peygamberin Hazreti Adem olduğunu bildirir. Hazreti Adem'den sonra Kur'an'da adı çekilen ikinci peygamber Hazreti Nuh'dur. Hazreti İbrahim ise Hazreti Nuh'dan bir qədər sonra yaşamıştır. Kur'an-ı Kerim'də verilen məlumatlara görə Hazreti İbrahim Hazreti Nuh'un soyundandır. Şüphesiz ki İbrahim onun Nuh'un şiyyələrindən yolu ilə gedənlərdəndir. Hazreti İshak, Hazreti İsmail, Hazreti Yaqub, Hazreti Yusuf, Hazreti Musa, Hazreti Harun, Hazreti Davud, Hazreti Süleyman, Hazreti Zekeriya, Hazreti Yahya ve Hazreti İsa ise Hazreti İbrahim soyundan gelen peygamberler hesab olunur. Tarixi qaynaqlarda Hazreti İbrahim'in qövmü haqqında verilən önəmli məlumatlardan bu toplumun bütpərəst olduğu qeyd olunur. Necə ki, bu məlumatlar tarixi qaynaqlarda o zaman yaxın şərq ərazisində yaşayan bütün insanların bütlərə sitayiş etdiyi qeyd olunmuşdur. O zamanın bütpərəst insanları ya öz əlləri ilə düzəltdiyi bütlərə, ya da günəşə, aya və yaxud göy cisimlərinə sitayiş edirdilər. Mesopotamiyada aparılan arxeoloji qazıntılar zamanı tapılan Zikkurat adlı tikili bu ərazidə yaşayan insanların günəşə, aya sitayiş etdiyini sübut edir. Daşdan və ya gildən hazırlanmış büt olaraq istifadə olunmuş heykəllərin tapılması da o zamanlar bütpərəst inancının olmasını sübut edir. Qısa olaraq tarixi və arxeoloji məlumatlar Hazreti İbrahim'in yaşadığı dövrlərdə yaxın şərqin bütpərəst diyarı olduğunu sübut etmişdir. Bütün bu batıl inancıların baş aldığı bu yerlərdə Allah Hazreti İbrahim'i peyğəmbərlik vəzifəsi ilə şərəfləndirmişdir. O, salih bir qul olaraq bu son dərəcə azğın, əxlaqsız, zalim olan bütpərəstlərin arasında Allah'ın haq dinini və gözəl əxlaqını təmsil etmişdir. Rəbbimizin Quranda bildirdiyinə görə Hazreti İbrahim'in qövmü daşdan, taxtadan heykəllər düzəldir, sonra da bu heykəlləri ilah olaraq qəbul edib onlara sitayiş edirdilər. İbadətlərini və bu bütlərin önündə icra edir, onlara dua edir, onlardan kömək istəyirdilər. Özlərinə zərər verəcəklərinə inanaraq, öz əlləri ilə şəkil verdikləri, hərəkət etməyən bu cansız taxta və ya daş parçalarından qorxur, onlardan mədəd istəyirdilər. Özlərindən əvvəlki nəsillərin atalarının həyat tərzini kör-körana təqlid edir, hər nəsil bir sonraki nəsilə bu qatil inancı adət olaraq miras bıraxırdı. Allah belə bir qövmün içində böyüyən Həzrəti İbrahimə göylərin, yerlərin və hər ikisinin arasında hər şeyin yaradıcısının özü olduğunu, əksinə inananlarının böyük bir günah içində olduqlarını vəhy etdi. Ancaq bütpərəslər Hazreti İbrahim'in də özləri kimi düşünməsini və yaşamasını istəyirdi. Hazreti İbrahim isə qövmünün bu batil inancından üç çevirdi. İnandıqları saxta ilahların hamısını rədd etdi. Tək və həqiqi olan Allaha iman etdi. Allahın imanını daha da artırması və sağlamlaşdırması üçün Hazreti İbrahim'e
özünün göylərdə və yerdəki qüdrətinin və hakimiyyətinin dəlillərini göstərdi. Bu barədə Qurani Kərimin Ənam surəsinin 75-ci ayəsində deyilir. Və beləcə İbrahimə göylərin və yerin mələkutunu göstərdik ki, yəqin edənlərdən olsun. Həzrəti İbrahim Allaha şirkdən, yəni ortaq qoşmaqdan qopub ayrılmış, şirk içində olan bu topluma Allahın varlığını anlatmış, onları Allahın varlığına iman etməyə dəvət etmişdir. Ancaq ətrafındakı insanlar Həzrəti İbrahimin anlattığı həqiqətləri qəbul etmək istəməmiş, öz atalarının miras qoyduğu dinə sitayişlərini davam etmişdilər. Bütün bunları aləmlər yaradan Allah Quranda belə açıqlayır. Nə zaman onlara Allahın göndərdiklərinə tabe olun deyildiyində biz atalarımızın getdikləri yolu izləyəcəyik deyirlər. Bəs ataları bir şey anlamayıb doğru yolda deyillərsə necə? Onda yenə atalarının yolunu izləyəcəklərmi? Həzrəti İbrahim qövmünün əsrlərdir batil və bütpərəz inancı tərk etməmələrinin səbəblərindən ən başlıcası ata-babalarının adət-ənənələri olmuşdur. Onlara görə doğru və haqq olana görə deyil, çoxluq bir inancı qəbul edirsə, demək bu din doğru olaraq qəbul edilməlidir. Əksini düşünmək, yəni toplum tərəfindən qəbul olunan bir düşüncəni ittiham etmək, araşdırmaq və yaxud tənqid etmək bu topluma görə yol verilməz, bağışlanılmaz, günah hesab olunur. Allah insanları bu mövzuda Qurani Kərimdə xəbərdar etmişdir. Əgər sən yer üzündə olanların çoxuna itayət etsən, səni Allahın yolundan azdırarlar. Onlar öz gümanlarından başqasına tabi olmurlar və onlar ancaq yalan uydururlar. Həzrəti İbrahim isə bütün digər peyğəmbərlər və salih möminlər kimi iman etmələrinin bu düşüncələrindən uzaq idi. O bütün qövmünü, yaxınlarını, qohum əqrabalarını qarşısında görsə belə doğru olanları söyləməkdən vaz keçməmişdir. Qəti olaraq Allaha iman etmiş və heç bir çətinlik və ya təzyiq onu bu yoldan döndərə bilməmişdir. Tarix boyunca varlıqlarını, mədəniyyətlərini davam etdirmiş bütün toplumlar peyğəmbərlər vasitəsilə Allahın varlığından, birliyindən, sonsuz güc və qüdrət sahibi olduğundan, axirət gününün varlığından və Rəbbimizin qullarından istədiklərindən xəbərdar olmuşdular. Allah bu həqiqəti Quranda belə xəbər verməkdədir. Həqiqətən biz hər bir ümmətə peyğəmbər göndərdik ki, desin, Allaha ibadət edin, tağutdan çəkinin, onlardan bir qismini Allah hidayət etdi, bir qismi də azmalı oldular. Yer üzündə dolanıb görün ki, təqzib edənlərin aqibəti necə oldu? Peyğəmbər Allahın xüsusi olaraq seçdiyi və üstün sifətlər verdiyi insanlardır. Onlar hər zaman güclü inamları, gözəl əxlaqları, üstün xarakterləri və nümunəvi hərəkətləri ilə ətrafında olanların diqqətini çəkmiş, içində yaşadıqları qatil və batil toplumdan ayrılmışdılar. Onları digər insanlardan ayıran ən önəmli vəzifələrdən biri isə Allahdan vəhy olunmalarıdır. Allah Quranda bu barədə deyir.
Biz Nuh'a və ondan sonraki peyğəmbərlərə vəh göndərdiyimiz kimi sənə də vəh göndərdik. İbrahimə, İsmaila, İshaqa, Yaquba, İsa'ya, Əyyuba, Yunisə, Haruna və Süleymana vəh göndərdik və Davuda da Zəburu verdik. Allahın vəhyini peyğəmbərlərin vasitəsilə insanlara çatdırılması bütün insanlar üçün çox böyük lütfdür. Çünki Allah ayələri ilə insanlara hidayət yolunu göstərmiş, ibadət şəkillərini öyrətmiş, gözəl əxlaqın nə olduğunu tərif etmişdir. Rəbbimizin salih davranışların və ibadətlərin nələr olduğunu peyğəmbərlərlə vəhiy yolu ilə bildirdiyini Ənbiya surəsində belə xəbər verir. Biz onları əcrimizlə hidayət edən imamlar etdik. Biz onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik və onlar ancaq bizə ibadət edən idilər. Həyatları boyunca Allahın rızasını, rəhmətini, cənnətini qazanmağı hədəfləyən peyğəmbərlər, Allahın əmrlərini tam olaraq yerinə yetirən, hər zaman nümunə olan bir həyat yaşamışdılar. Peyğəmbərlik Allahın seçilmiş qullarına nəsib etdiyi bir məqamdır. Necə ki, Allah da bu şərəfli məqamı Həzrəti İbrahimə nəsib etmişdir. Allahın Quran-ı Kərimdə İbrahimə peyğəmbərlik verməmişdən əvvəl onu yoxlayıb sınaqdan çıxartdığını belə bildirir. Həm də İbrahimi Rəbbi bir neçə söz ilə imtihana çəkdi və o bu imtihanların öhdəsindən yaxşı gəldikdə Allah ona buyurdu. Mən səni insanlara imam etdim. İbrahim soruşdu, mənim nəslimdən necə? Allah buyurdu, mənim əhdim isə zülümkarlara şamil olmaz. Həzrəti İbrahim Allahın gənc yaşlarında elçiliklə şərəfləndirdiyi üstün sifətlərə sahib olan qullarından idi. Bu barədə Ənbiya surəsinin 60-cı ayəsində deyilir. Dedilər, İbrahim deyilən bir cavandan onları pislədiyini eşitmişik. Bu ayədə aydın olur ki, Allah onu cavan yaşlarında peyğəmbər etmişdir. Allah Həzrəti İbrahimə vəhy etdiklərini isə bu ayələrdən açıq olaraq anlaya bilirik. Yoxsa onlar Allahın öz fəzl kəramətindən verdiyi şeyə görə insanlara həsəd aparırlar. Biz İbrahim övladına kitab, hikmət vermişik və onlara böyük hökmdarlıq bəxş etmişik. Halbuki axirət daha xeyirli və daha qalıcıdır. Şübhəsiz ki, bunlar əvvəlki kitablarda da mövcuddur. İbrahimin və Musanın səhifələrində. Bu ayələrdən aydın olur ki, Allah Həzrəti Musaya Tövratı vəhy edəndən qabaq Həzrəti İbrahimə səhifələr indirmişdir. Bu səhifələrdə Həzrəti İbrahimin Allaha təslimiyyətə dayanmış olan hənif dini vardır. Tarix boyunca insanlar İbrahim peyğəmbərin hansı dinə mənsub olması barəsində mübahisə etmişdilər. Yəhudlər onu bütün yəhudlərin peyğəmbəri olaraq qəbul edib və özlərinin Həzrəti İbrahimin yolu ilə getdikləri fikrini irəli sürürlər. Xristiyanlar da Həzrəti İbrahimin yəhudlərin peyğəmbəri olduğunu qəbul edər, ancaq onun özündən sonra gələcək olan Həzrəti İsa'ya tabi olduğunu iddia edərək yəhudlərdən ayrılırlar. Elə isə Allah Quranda Həzrəti İbrahimin və soyunun dini haqqında mübahisə edənlərə bu mesajı verməkdədir. Yoxsa siz İbrahim, İsmail, İshaq, Yaqub və Əsbahın onların övladlarının Yəhudi və ya Nəsrani olduqlarını söyləyirsiniz? Ya Məhəmməd, de, siz yaxşı bilirsiniz, yoxsa Allah tərəfindən gələn şəhadəti öz yanında gizlədən şəxsdən daha zalım kim ola bilər? Allah sizin gördüyünüz əməllərdən qafil deyildir. Ayrıca Allah Quran-ı Kərimdə
Hazreti İbrahim'in Hristiyan veya Yahudi olmasını mübahisə edənlərə bunun ağılsız bir mübahisə olduğunu da ayə ilə bildirmişdir. İbrahim nə Yahudi, nə də Nəsrani idi. O ancaq hənif, batildən üz döndərib haqqa inanmış bir müsəlman idi. Müşriklərdən də deyildi. Ey kitab əhli, İbrahim mövzusunda nə mübahisə edirsiniz? Halbuki Tövrat da, İncil də ancaq ondan sonra indirilmişdir. Axı niyə düşünmürsünüz? Tutaq ki, sizlər bildiyiniz şeylər haqqında münaqişə etdiniz. Bəs nə üçün bilmədiyiniz şeylər haqqında münaqişə edirsiniz? Allah bilir, siz isə bilmirsiniz. Həzrət İbrahim haqqında bizə ən doğru məlumat verən Qurandır. Çünki Quran Allahın təhrif edilməmiş, əsli pozulmamış olan tək kitabıdır. İnsanlara yol göstərici olan Quranı deyil də başqa qaynaqları əldə rəhbər tutarlarsa, böyük bir günaha girmiş olarlar. Allah Quranda Həzrəti İbrahimin Yahudi və ya Xristiyan olmadığını qəti olaraq ifadə etməkdədir. Onun Hənif dininə mənsub olduğunu bildirmişdir. Hənif kəlməsi Allahın əmrinə təslim olub, Allahın dinindən heç bir mövzuda vaz keçməyən ixlaslı adam mənasını daşıyır. Həzrəti İbrahimin hənif olaraq vurğulanan xüsusiyyətləri Allaha bir və tək olaraq iman etməsi və təslim olmasıdır. Başqa bir ayədə isə Allah Həzrəti Məhəmmədə Həzrəti İbrahimin dininə əməl etməsini əmr etmişdir. Sonra sənə vəhy etdik. Hənif, müvahhid İbrahimin dininə əməl et. O müşriklərdən deyildir. Bugün Yahudilərin həm də Xristiyanların Həzrəti İbrahimə göstərdikləri hörmət və sevgi isə onları İslam ilə ortaq bir zəmində olan önəmli dəyərlərdən biridir. Hər üç dinə mənsub olan insanları da Həzrəti İbrahimin insanlara göstərdiyi şəkildə Allaha inanmaqla və ona qulluq etməyi hədəfləmişdir. Buna görə də Həzrəti İbrahim və onun hənif dini müsəlmanlar ilə əhli kitab arasında ortaq bir kəlmədir. Həzrəti İbrahimin təbliğinə qarşı çıxanlardan birisi də atası olmuşdur. İbrahim peyğəmbər səbrlə bütpərəst toplumuna əlləri ilə daş və taxta parçalarından düzəltdikləri heykəllərin onlara ilah ola bilməyəcəyini anladırdı. Həmişə tək ilahın Allah olduğunu söyləmiş, lakin onun dediklərini bütpərəstlər qəbul etmək istəməmişdilər. Allah Qurani Kərimdə Həzrəti İbrahimin atasına etdiyi təbliği belə anladır. Atacan, şeytana ibadət etmə, çünki şeytan rəhmana, Allaha asi olmuşdur. Atacan, mən qorxuram ki, rəhman tərəfindən sənə bir əzab toxunsun və beləliklə şeytana yoldaş olasan. Atası dedi, ey İbrahim, sən mənim tanrılarımdan üz çevirirsən,
səni daşlayacağam və get, məndən uzun bir müddət uzaq ol. İbrahim dedi, salam olsun sənə, xudafiz, tezliklə Rəbbimdən sənin bağışlanmağını diləyəcəyəm. Çünki o mənə həmişə mehriban olmuşdur. Sizdən və sizin Allahdan qeyri çağırdığınız şeylərdən uzaqlaşır və Rəbbimi çağırıram. Ola bilsin ki, mən Rəbbimi çağırmaqdan məyus olmayam. Hazreti İbrahim ve atası arasında geçen bu diyalog bize çok önemli hikmetler verir. O, ölüm bahasına da olsa Allah'ın emrini yerine getirmiş ve atasını hidayete davet etmiştir. Atasının sevgisini, imkanlarını, yardımını itirmeyi göze almış, onun tehditlerini önemli hesap etmemiş, atasının ona "Menden uzaklaş, get" demesini büyük bir tevekkül ve sabırla karşılamıştır. Bütün bunlara bakmayarak Hazreti İbrahim Allah'ın varlığı, emirleri mövzusunda olan təbliğindən el çekmedi. O, hayatı boyu Allah'ın varlığı, təkliyi, gücü, qüdrəti, mərhəməti haqqında öz toplumuna xəbərlər vermiş, lakin bütlərə inanıb Allah'ın varlığına şirk qoşanlar onu həmişə təzyiq və təhdidlər altında saxlamışdılar. Bu barədə Qur'an-ı Kerim'de Allah belə xəbər verir. Onun qövmü onunla mübahisəyə girişdi. İbrahim dedi, siz Allah'ın varlığı barəsində mənimlə mübahisə edirsinizmi? O halda ki, o məni hidayət etmişdir. Mən Rəbbim istədiyi hər hansı bir şeydən savayı sizin ona şərik qoşduqlarından qorxmuram. Mənim Rəbbimin elmi hər şeyi əhatə etmişdir. Niyə anlamırsınız? Hazreti İbrahim hayatındaki hadiselerden biri de bütlere kurduğu tele idi. Hazreti İbrahim daha evvelde qeyd etdiyimiz kimi büyük bir batil inancılı güçlüğe karşı tek başına mübarizə aparırdı. Elbette belə bir şəraitde Hazreti İbrahim bütün tehlikelere karşı tedbir almak mecburiyetindeydi. Belə ki, Peygamber inkarçıların ona zarar vermelerinin ve təbliğinin önünü kesmelerini önlemek için tədbirlər almışdır. Necə ki, ətrafda olan müşrikləri kənarlaşdırmaq üçün xəstəyəm demişdi. O zaman atasına və qövmünə dedi, siz niyə ibadət edirsiniz? Allahı qoyub oyunbazlıqla ayrı tanrıları istəyirsinizmi? Bəs aləmlərin Rəbbi haqqında sizin günahınız nədir? Sonra ulduzlara bir nəzər saldı və dedi, mən naxoşam. Sonra arxalarına dönüb uzaqlaşdılar. Hazreti İbrahim müşrikləri özündən uzaqlaşdırdıqdan sonra bütlər olan yerə gedib onları sındırdı. Sonra o da gizlicə onları tanrılarının yanına gedib dedi, nə üçün xörək yemirsiniz? Sizə nə olub ki, danışmırsınız? Sonra səssizcə üstlərinə gedib sağ əli ilə tam gücü ilə vurmağa başladı. Qur'an-ı Kerimdə Allah Hazreti İbrahim'in bütlərdən yalnız birini sındırmadığını işarə edir. Sonra böyük bütdən başqa onları parça-parça etdi ki, bəlkə onun başına qayıtdılar. Hazreti İbrahim'in bütlərdən birini sındırmamasının böyük hikməti vardır. Peyğəmbərin qövmü bütlər olan yerə gəldikdə, bütün bütlərin sındırıldığını, yalnız ən böyük bütün sındırılmadığını görüb təəccüb etdilər. İbrahimin bütlərə və bu müşrik inanca qarşı olan mübarizəsini bildikləri üçün bütlərin onun tərəfindən sındırıldığını anlayıb, intiqam almaq üçün onu axtarıb tapdılar. Dedilər,
Bizim tanrılarımızın başına kim bu işi gətirmişsə, şübhəsiz ki, o zülümkarlardandır. Dedilər, İbrahim adlı bir cavandan onları pislədiyini eşitmişik. Dedilər, ey İbrahim, bizim tanrılarımızı sən mi bu günə salmışsan? Dedi, yox, bəlkə bunların böyüyü bu işi görmüşdür. Əgər danışa bilirsə, ondan da bir şey soruşun görək. Özlərinə gəlib bir-birinə dedilər, siz doğrudan da zülümkarsınız. Sonra başlarını aşağı salıb dedilər, əlbəttə sən bilirdin ki, bunlar danışan deyillər. Dedi, siz Allahı qoyub sizə heç bir xeyir və zərər verə bilməyən şeylərə mi ibadət edirsiniz? Bu ayədən anlaşılır ki, Həzrəti İbrahim bütləri sındırdıqdan sonra onu qövmü ittiham etdi və onu bütlərə qurban vermək üçün yandırılmasını tələb etdilər. Dedilər, əgər bir iş görəcəksinizsə, onu odlayın və tanrılarımıza kömək edin. Bu ayədə də gördüyümüz kimi, bütlərin qırılmasından hirslənən inkarçılar Həzrəti İbrahimin öldürülməsini qərarlaşdırmışdılar. Bunun üçün də Həzrəti İbrahimi atəşə ataraq yandırmağı əmr etdilər. Ancaq Allah İbrahim peyğəmbərə qurulan bu tələni boşa çıxartdı. Allah bütün peyğəmbərlərinə yardım etdiyi kimi, Həzrəti İbrahimə də bu çətin anda ən gözəl şəkildə yardım etmişdi. İnkarçılar tərəfindən yandırılan Həzrəti İbrahim, onu bütün insanların elçisi edən, güc və qüdrət sahibi Allahın köməyi ilə günlər sonra yanan ateşin içindən sağ-salamat çıxmışdır. Bu hadisə Allahın peyğəmbərlərinə verdiyi möcüzələrdən biri idi. Həzrəti İbrahim də odda yanmamaq möcüzəsi ilə Allahın varlıq və birliyini insanlara təbliğ etmək üçün bir güc qazanmışdır. Günümüzdə də Darwinin təkamül nəzəriyyəsini müdafiə edənlər, Həzrəti İbrahimin zamanında yaşayan insanların inanclarına oxşayan bir batil anlayışın ardınca getmələri görünməkdədir. Onlar da karbon, hidrogen, oksigen, kalsium, maqneziyum, dəmir kimi kimyəvi elementlərin, müxtəlif mineralları özündə daşıyan palçıqlı suyun, zaman və təsadüflərin köməyi ilə üstün bir gücə və iradəyə sahib olduqlarına inanırlar. Darwinistlərin iddialarına görə, dünyanın ilk zamanlarındakı palçıqdan zaman keçdikcə təsadüflərin köməyi ilə canlı varlıq meydana gəlmişdir. Təbiətdəki bütün gözəllikləri, heyvanları və ən önəmlisi şuurlu varlıq olan insanı palçıqlı su, zaman və təsadüf üçlüyü yaratmışdır. Bu batil inancın kökündə cansız maddələrin ağıl və iradə sahibi qərar alıb icra edə bilən varlıqlar olaraq qəbul etmək, bir sözlə, maddəni ilah olaraq tanımaqdan ibarətdir. Beləliklə, Darwinistlərin bu fikrinə görə, təbiətdə görülən hər varlığın özü-özünə və təsadüflər nəticəsində meydana gəlməsi iddia edilmiş və hər varlıq təsadüflərlə birlikdə ilah olaraq qəbul edilmişdir. Amma düşünə bilən hər hansı bir insan öz bədənindən başlayaraq ətrafını bürüyən canlı və yaxud cansız varlıqlara nəzər salıb, bütün kainatın sonsuz güc, ağıl və elm sahibi olan yaradıcı tərəfindən var edildiyini görə bilər.
Üzərində yaşadığımız planetlə bədənimiz arasındakı qüsursuz uyuşma, kosmosdakı qalaktikalar, ulduzlar və bütün digər göy cisimləri arasındakı sintezlər sahib olan bir yaradanın varlığını sübut edən dəlillərdir. Bu üstün yaradan aləmlərin Rəbbi olan böyük Allahdır. Allahımız insanın biraz düşünərək tapa biləcəyi bu açıq həqiqəti Həzrəti İbrahim kimi elçiləri vasitəsilə bütün insanlara bildirmişdir. Necə ki, tarix boyunca insan onlara deyilən həqiqətləri inkar etmişdilər. Allah son vəhyi olan Quranda belə insanların varlığını bu şəkildə bildirmişdir. Əgər onlara bir möcüzə gəlsə, ona qətən inanacaqlar, deyə var gücləriylə Allaha and içdilər. De, möcüzələr təkcə Allahın əlindədir. Siz bilməzsiniz, həqiqətən onlara möcüzə gəldiyi zaman belə iman gətirməzlər. Biz onların ürəklərini və gözlərini iman gətirməsinlər deyə tərsinə döndərdik. İlk dəfə iman gətirmədikləri kimi iman gətirməzlər və onlar öz üsyanlarında qaldıqları halda buraxarıq. Əgər biz onlara mələk göndərsək, əgər ölülər onlarla danışsalar və hər şeyi dəstə-dəstə onların qabaqlarına toplasaq, Allah istəməsə, yenə iman gətirməzlər. Lakin onların çoxu bilmir. Göründüyü kimi şuursuz mineralların, atomların və təsadüflərin qüsursuz olaraq ortaya çıxdıqlarını iddia etməklə, totemlərin önündə əyilib taxta heykəldən sağlıq və bərəkət istəmək ağılsızlıqdan başqa bir şey deyildir. Dəyişən tək şey bu ağılsız hərəkətlərə verilən adlar, bunu tərif etmək üçün istifadə olunan qavramlardır. Həzrəti İbrahim də içində yaşadığı, Allaha şirk qoşan toplumunun sahib olduğu inanca görə kainatı düzənləyən, idarə edən, canları istiqamətləndirən, hərəkət etdirən müxtəlif bütlər vardır. Darvinistlər də oxşar bir şəkildə bütün canlıların və kainatdakı qüsursuz qanuna uyğunluqların, cansız maddələrin, atomların, molekulların vasitəsilə yarandığına inanırlar. Günlərin bir günü Həzrəti İbrahim Allahdan varis istədi. Bu barədə Quran-ı Kərimdə deyilir. Rəbbim, mənə salihlərdən ərməğan et. Həzrəti İbrahim Allahdan xüsusilə öz soyundan bir övlad deyil, salih bir insan istəmişdir. Həzrəti İbrahimin Allaha olan bu duasında əsas məqsəd ondan sonra dinini yaşadacaq bir salih müsəlman istəməsi idi. Həzrəti İbrahimin elçilərə verdiyi cavabdan da aydın olur ki, o, övladı olacağını gözləmirdi. Ancaq Allah Həzrəti İbrahimə mömin bir nəsil yaratmaq istəmiş
Buna göre de bir möcüzeni hayata keçirecek yaşlı ve sonsuz olan hanımını uşak sahibi etmeyi kararlaştırmıştır. Hazreti İbrahim'de gördüğümüz bu numune onun neslinden gelen Zekeriya peygamber için de hayata keçirmiştir. Allah Kur'an'da Hazreti Zekeriya'nın duasını ve daha sonradan onu salih bir evlatla müştuğulamasını belə xəbər verir. Ya Muhammed, bu senin Rəbbinin öz bəndəsi Zekeriya'ya verdiği rəhmətin zikridir. Zekeriya Rəbbini gizlicə ahəstə çağırdığı zaman dedi, Pərvərdigara, heç vaxt sənə dua etməkdən məyus olmamışam. Mən özümdən sonra qohumlarımdan qorxuram. Arvadım da ki doğmazdır. Buna görə də mənə öz tərəfimdən bir canişim bəxş elə ki, həm mənim varisim, həm də Ali Yaqubun varisi olsun. Ya Pərvərdigara, onu bəyənilmiş et. Ey Zəkəriyyə, biz sənə adı Yahya olan bir oğul müştuluğu veririk. Bundan qabaq heç kimi adaş etməmişik, dedi. Pərvərdigara, arvadım doğmazdır. Özüm də qocalıqdan əldən düşdüyüm halda mənim necə oğlum ola bilər? Mələk dedi, dediyin kimidir. Lakin Rəbbin buyurub ki, bu mənim üçün asandır. Necə ki bundan əvvəl sən heç bir şey olmadığın halda səni yaratmışam. Hazreti İbrahim kimi Hazreti Zekeriya da Allah'tan bir salih varis istemiştir. Heç unudulmamalıdır ki, əgər bir insana Allah hidayet vermemişsə, heç kimsə onu doğru yola döndərə bilməz. Necə ki Allah Quranda, Allah dilediği hidayətə çatdırır. O hidayətə çatanları daha yaxşı biləndir, şəklində buyurmuşdur. Rəbbimiz Hazreti İbrahim'i iki salih övladla müjdeləmişdir. Quranda Allah'ın peyğəmbərlik məqamı ilə şərəfləndirdiyi bu mübarək qulların Hazreti İsmail və Hazreti İshak olduğunu bildirmişdir. Onlar da İbrahim peyğəmbər kimi Allah'a olan bağlılıqlarını, gözəl əxlaqları və təslimiyyətləri ilə sübut etmiş Allah'ın elçilərindəndir. Quranda Hazreti İbrahim'in Hazreti İshak ve Hazreti İsmail ile müjdeledikten sonra Rabbimize olan səmimi duası ve şükrü bu şekilde haber verilmiştir. Həmd Allah'a aittir ki, o mənə qocalığıma rəğmən İsmail ve İshak'ı hediye etdi. Şübhəsiz ki, Rabbim həqiqətən duanı eşidəndir. Hazreti İbrahim sağ ikən oğlu Hazreti İshak'ın Yaqub və yaxud digər adı İsrail ola bilən bir oğlu olmuşdur ki, İbrahim'in bu nəvəsi də daha sonralar Allah'ın peyğəmbərlərindən biri olacaqdır. İsrail oğulları adı ilə tarixdə zikr olunan qövüm də Yaqub peyğəmbər nəslinin davamçısı olmuştur. Beləliklə Allah Hazreti İbrahim'i gözəl, xeyirli və təmiz bir nəsl ilə mükafatlandırmışdır. Qövmünü itayətsiz, kinli və Allahı inkar edən bir toplum olurkən, Hazreti İbrahim özündən sonra gələn oğullarını qövmünə mirasçı olaraq buraxmış, Allah da onları peygamber olarak seçmiştir. Ve ona İshak'ı ve Yaqub'u ermağan ettik. Hamısını hidayete çatdırdık. Bundan evvel de Nuh'u ve onun soyundan Davud'u, Süleyman'ı, Eyyub'u, Yusuf'u, Musa'nı ve Harun'u hidayete çatdırdık. Biz yaxşılık edenleri bax belə mükafatlandırırız. Hazreti İsmail ve Hazreti İshak Hazreti İbrahim ile birlikte insanları
Allah'a iman etməyə dəvət etmişdilər. Allah Quranda Kəbənin Həzrəti İbrahim ilə oğlu Həzrəti İsmail tərəfindən inşa olunduğunu göstərmişdir. Bugün Səudiyyə Ərəbistanının şəhəri olan Məkkə şəhərində yerləşən Kəbə insanların sadəcə Allaha ibadət etmək üçün istifadə etdikləri bir məkan olaraq tikilmişdir. Allah insanlar üçün iş qurulan ev olan Kəbədə Həzrəti İbrahim məqamının olduğunu belə bildirir. Doğrudan da insanlar üçün bina olan ilk ev Məkkədə olan evdir ki, bərəkət evi və bütün aləmlər üçün hidayət yeridir. Orada açıq aydın nişanələr vardır. İbrahimin məqamı oradadır. Oraya daxil olan şəxs əmin amanlıqdadır. Və Allah üçün həccə getmək istiayətli, imkanı olan insanların borcudur. Və hər kim ona kafir olsa, Həccı tərk etsə, bilsin ki, həqiqətən Allah aləm əhlinə bir kimsəyə möhtac deyildir. Allah Kəbənin tikilməsi vəzifəsini Həzrəti İbrahimə vermiş, İbrahim Peyğəmbər də bu vəzifəni oğlu ilə birlikdə yerinə yetirmişdir. Qurani Kərimdə Allah bu mövzuda Həzrəti İbrahimə belə vəhy edildiyi bildirilmişdir. İbrahimə beytin, Kəbənin yerini bildirdiyimiz zaman ona dedik, mənə heç bir şeyi şərik qoşma, təvaf edənlər, namaz qılanlar, Rükü edənlər, səzdəyə gedənlər üçün evimi təmiz tut. İnsanları həccə çağır ki, onlar piyadə və arıq dəvə ilə minərək uzaq yollardan sənin yanına gələrlər. Ki öz mənfəətlərinin şahidi olsunlar və müəyyən günlərdə Allahın özlərinə ruzi olaraq verdiyi heyvanları qurban edərək Allahın adını çəksinlər. Siz də ondan, qurbanlığın ətindən yeyin. Və yoxsul yazdıqlara verin. Allah Həzrəti İbrahimə Kəbənin təmizlənməsi əmrini vermişdi. Bu fiziki təmizlik ola bildiyi kimi, mənəvi anlamda da bir təmizlik ola bilər. Beləliklə bu ayədə Allah Kəbənin həm fiziki, həm də mənəvi mənada təmizlənməsini əmr etmişdi. Allah bir digər ayədə Həzrəti İbrahim və Həzrəti İsmailın Kəbəni inşa etmə vəzifəsini bu şəkildə bildirmişdir. Və yadına sal ki, İbrahim ilə İsmail beytin, Kəbənin bünövrəsini ucaltdığı zaman Pərvərdigara, bizdən qəbul et, doğrudan da sən eşidən və bilənsən, deyirdilər.
Hazreti İbrahim ve Hazreti İsmail Kabe'ni inşa ederken, yani fiziki bir iş veya ibadet ederken tez tez Rabbimize dua edirdiler. Peygamberlerin bu güzel hususiyetlerini numune olarak Allah her mövzuda dua edebilir, bir işi yerine getirirken de Allah'tan kömek isteyebiliriz. Çünkü Allah insana en gizlini bilen, onu her an işiden, gören ve her ettiği emelden hali olandır. Halbuki bazı insanlar sadece müeyyen zamanlarda, müeyyen yerlerde edebileceğini zannedip duanı müeyyen bir şekilde salmağa çalışırlar. Lakin peygamberlerin Kur'an'da haber verilen duaları bize göstermiştir ki, mümin bir insan iş görerken de, yatarken de, oturarken de içinde Allah'a dua edebilir. Hazreti İbrahim ile Hazreti İsmail da Kabe'ni inşa ederken ettikleri duaların sonunda Allah'ı hatırlamıştılar. Peygamberler kimi müminler de Allah'ın büyüklüğünü, her şeyi gördüğünü, eşittiğini, her şeye güc yetirdiğini, hüküm ve hikmet sahibi olduğunu dile getirerek Allah'ı hatırlamak bir müminin əlamətidir. Kur'an'da peygamberlerin duaları ile bağlı bir çox ayet, müminlerin necə dua edəcəklərinə dair nümunələr vardır. Allah'ın Kur'an-ı Kerim'də Hazreti İbrahim'le bağlı haber verdiği hadiselerden biri de kurban hadisesidir. Hazreti İbrahim ve oğlu Hazreti İsmail'in başına gelen bu hadiseni ayelerde bu şekilde haber vermiştir. Biz de ona helim xasiyetli bir oğlan müjdesi verdik. Onunla birlikte səy yerine yetişiyende dedi: oğlum, ben yuxuda gördüm ki seni kurban kesirəm. Bax gör nə fikirləşirsən, dedi: atacan, sənə əmr olunanı yerinə yetir. İnşallah məni səbr edənlərdən görəcəksən. Onların hər ikisi təslim olduğu və İsmaili üzü üstə yerə yıxdığı zaman biz onu çağırdıq: ya İbrahim, sən yuxunu doğrultdun. Həqiqətən biz yaxşı iş görənləri belə əcr verərik. Şübhəsiz ki bu açıq aydın imtihan idi.
biz onun yerinə böyük bir qurbanlığı fəda verdik. Allah bu ayə ilə Həzrəti İbrahimi necə çətin bir sınaqdan keçirdiyini bizə bildirmişdir. İslam alimlərinin demək olar ki tamamı bu ayələri eyni cür təfsir etmişdilər. Həzrəti İbrahim oğlu İsmailla Allah yolunda onu qurban etməli olduğunu söylədikdə, Həzrəti İsmail bunu rahatlıqla qarşılamış, tezliklə Allahın əmrini yerinə yetirməyi atasından xahiş etmişdir. Həzrəti İbrahim Allahın bu əmrini yerinə yetirmək üçün oğlunu dağa çıxarıb, üzü üstə yerə yıxmış, bıçağı boğazına çəkdiyində bıçaq İsmailin boğazını kəsməmişdir. Bunun üzərinə Allah İbrahimə qurban etmək üçün bir qoyun göndərmiş və sadiq və üstün qulları olan bu iki peyğəmbər üzərində etdiyi sınağı tamamlamışdır. Ayələrdən və təfsirlərdən Həzrəti İbrahim və oğlu Həzrəti İsmailın Allaha olan qəlbdən itayətləri, təslimiyyətləri və könüldən bağlılıqları açıq bir şəkildə anlaşılmaqdadır. Bu üstün əxlaq bütün iman edənlərə çox gözəl bir nümunədir. Bu səbəbdən bütün iman edənlərin yolu ilə getməli, çətinlik və sıxıntılar qarşısında səbirli və təvəkküllü ilə tanınmalıdır. Allah Saffat surəsinin davamında deyir: Sonradan gələnlər içində onun üçün yaxşı ad qoyduq. Salam olsun İbrahimə. Biz yaxşı iş görənlərə əcir verərik. Doğrudan da o bizim mömin bəndələrimizdən idi. Rəbbimiz Həzrəti İbrahimi Quranda Allahına könüldən bağlı olan biri olaraq bizlərə tanıdır. Və yad et ki, İbrahim ata səsləndiyinə və qövmünə dedi: Mən sizin ibadət etdiklərinizdən uzaqam. Təkcə məni yoxdan yaradan Allahdan savayı. Şübhəsiz ki, o məni hidayət edəcəkdir. Və onu ardınca gələcək olanlar arasında baqi qalan bir söz etdi. Ola bilsin ki, onlar tövhidə qayıdarlar.
Hazreti İbrahim'in bütün iman sahiplerine verdiği bir miras tevhid inancıdır. Allah'ın mübareş peygamberlerinin bu mirası onun sadece Allah'ın sevgisini kazanmak için yaşadığını, sadece Allah'ı dost ve vekil etmeyi göstermektedir. Hazreti İbrahim hayatı boyunca Allah'ın varlığına inanıp ve ona hiçbir şeyi şirk koşmadan yaşamağı öz gövrünə təbliğ etmişdir. Bəqərə surəsində Hazreti İbrahim'in vəsiyyəti bu şekilde haber verir. Rəbbi ona təslim ol dediyində o alemlerin Rəbbinə təslim oldum demişdir. Bunu İbrahim oğullarına vəsiyyət etdi. Yaquba oğullarım, şübhəsiz Allah sizlərə bu dini seçdi. Siz de ancaq müsəlman olarak can verin. Hazreti İbrahim'in ardınca gelen diğer peygamberler de öz nesline eyni cür vesiyet etmiş, Allah'a könülden teslim olmalarını ve Müslüman olarak ölmelerini istemiştir. Her kim Hazreti İbrahim'in vesiyetini yerine getirirse ve sadece Allah'a kulluk edip bütün hayatını onun rızası için sürdürürse Allah'ın hoşbeht yurdu olan cennetini kazanabilir.